Bugün nə qədər müştərimiz olub? Saat 9-a qədər mağazamız açıqdır. Bütün günü buradayıq. Son müştəri yola salmışıq. Qızlar indi gedib. Təzə karokkalar gəlib. Açım sizin üçün dedim. Sonra gedək. İlahi dedim, yox gedək evə. Dedim, yox gəl açaq. Salamlayırıq hər kəsi, əzizlər. Başlamışıq. 150 nəfər izləyənim var. Hər kəsi salamlayıram. Ay əzizlər. Ay baxaq, görək nələr gəlib, nələr. Bax, belə qəşəng. Nə gəlib? Kaban. Palto gəlib, kaban açsa, o türklər kabandır paltoya. 50-60 bədən. Bax, qışda giyinməyə, payızda giyinməyə, leopard tigrov, isti, qəşəng, elə bilin, yun adıya aldı. Bax, belə qəşəng necədir? Çox qəşəng. Cibiz adı da var. Ayda xan, axşamınız xeyir əzim, necəsiniz? Gözəli, gözəli. Üstra xan deyir ki, səhərdən sizi gözləyirəm. Biz də gəldik. Bax, gəldi, ay gözəllər, ay əzizlər. Bak, yeni mallarımızla super, geldik. Ayda gel, kapım bağla kızım. Ben artık başlamışam. Sen de gel başla. Instagram'dan açmışız canlımızı. İndi de TikTok'tan açacağız. Türkiye istisalı da bütün məhsullar. Gözeldir be. Super mallar gelip. Boy çıxır hein lay. Çok yakın değil mi? Yok. Boy çıxır. Zeng de gelir bize. Hayır, yok. Siz de bizim əzizimiz. Belə bir gözəl don gəlib. Bu don yadımızdadır da, yayda bunun qara pambığı var idi. İndi gəlib. Bax belə leopard kristallon parçası. Görün nə gözəldir toylar üçün. Çox gözəl kokteylli bir modeldir. Bax belə toylar üçün. Bəraber istəyirəm bu gözəlliyi. Bax belə çiyin açıq qalmır, giyinəndə bağlayır. Bax belə istəyirsiniz bağlayın. Bax belə qolu, bol biçimdə də bədəni. Gəm, bol, paltar, qəşəng. Artıq qiymətini soruşurlar, əzizlər. Qiymətlər sabaha bəlli olacaq. Çox. Çünki qutu canımızdır. Krizantema gülü də çıxır. İstəsəz çıxardın, istəsəz taxın. Toya da giy, gündəliyə də giy. Salam, siz olmayanda darxırıq. Mən də tez-tez yoxlamışam. Haçan başlayırsınız. Adı Gözəlova. Başladıq. Nə yaxşı? Biz də açmayanda canlı darxırıq. Bax, salafandan çıxır, he, mallar? Bəh, bəh. Tüm malları salafandan. 50-60 bədənlər. Mala baxın, görün nə kostümü. Necə deyilir? Çox qəşəng bir dəstdir. Qəşəng yubqasını gör, nə gözəl edirlər. Həqiqətən, çox gözəldir. Bax, rəqin yubqalardır. Ayrı-ayrılıqda da giymək olar, dəst kimi də giymək olur. Malı da yumşaq trikotajdır, belə elə bilin ki, barxıt kimidir. Ya, çox yaxşı malı var. Koftasına baxın elə. Koftası da bir başqa gözəllikdir. Bax, belə düymələrlə, üstündə də bax, belə yəni, bu detalları sizə yaxından təqdim edeyim. 50-60 bədər. Gördünüz? Həm Instagram, həm TikTok izləyicilərimizi salamlayırıq. Belə indi nə? Nədir bu belə? Bax, payız-qış koftası. Payız-qış kolleksiyası. Qəşən koftayı, qəşən kofta xanımlar. Elektram göy. Cibin üstü bütün aplikasiya işləmə. Qolun üstündə bax, xırda-xırda qaşlar. Malına, rənginə baxın. Çox qəşəngdir. Gör, trikotajdır, amma üzəri belə hörük desənli trikotajdır. Qəşəng koftadır. Şalvara da giyinin, yubqaya da giyinin. Razmirdəki iri bədən var, belə bədən. Böyük bədən. Sənə də böyükdür hətta. Hədə böyük bədən qoxdur. Ölçü başlayır 48-dən 60-a qədər. Belək don almışıq. İşləriniz avanda olsun, Vəsə xanım. Gör nə qəşəyin dondu xanımlar. Kim asam, çox sağ ol, əzim. Bura baxın işləməsinə. Vəsə xanım hələ bilmirik qiymətləri. Sabaha inşallah. Qay, ilahə, bunlar gör necə eləyiblər. Çox modlu bir dondu, belə qəşəng. Gör nə qəşəng formadır. Çox qəşəng formadır. Bax, belə mallar almışıq, xanımlar, super mallar almışıq. Qış mallardır, payız qış. Toya giy, gündəlik giy, qonaqlıq giy, gülü çıxart gündəliyə giy. Bax belə. Qiymətlər inşallah sabaha bəlli olacaq. Nəyi bəyənirsə skrin edin, saxlayın, direkt göndərin. Zakazlar cavab var. Qızlarım sizi. Bu da gəldi. Kim istəmişdi, kim gördəmişdi. Olsun mallarınız, təşəkkürlər. Super, super, Sevdəxan, super. Bu olub bizdə qutarıb, hə? Ayda yuxarıda yuxarıb. Bu bizdə olmuşdu, bitib. Bax, gəldi. Kristalon ve şey. Sevilən bir dondu. Toy paltarıdır da, hə? Toya alırlar. Toya, nişana, xınaya, yaş, yubiley, hər bir şey. Məclislərə alırlar.
qiymətləri soruşsaydım. Sevda xanım bilmirəm axı, necə deyim? İnşallah qiymətlər sabah. Sabah yazarsız deyərik. Qiymətini. Jiletkə gəlib belə qəşəng. Yazmayın, durun gəlin baxın. Hə də gəlin. Hamısı da gəlir alır. 2 dənə də hamısından. Bax, ticə dənə sabaha yoxdur. Qəşəng jilet jaketdir. Müəllimə işə giysinə, plaşovka varaknik, makaron vəska, yubka nəngi, şalvar nəngi, don nəngi, belə super maldı da, super, super, super. Yumşaq yun parçadı qəşəng, bax belə. Qəşəng parçası. Trikotaj yumşaq yun. Aha, Şamaxıdan bizi salamlayırlar, biz də sizi salamlayırıq. Bu da gəldi, qutarmışdı, bax, bundan bax. İyulun ortasından bunu satırıq. Bax, avqustda satmışam bunu. Qutardı, yenə gəldi. Paxlava jaketdi, mama jaketi. Bax, belə əsr var, Leyla bacı jaketi. Gəlsin, giysin bunları. Yorma, mama. Çağıraq, gəlsin, giysin. Tam o mallarıdır. O mallarıdır. Nə gələrdi? Aha, inanın, gəlməyə qorxuram. Niyə bizdən qorxursunuz? Gəlin, gəlin. Ay, lan, nənə çağıraq, gəlsin. Nənə, yormayaq, nənə. Həstəydi təzə. Yaxşı aynen. Olub. Təzə onu ilk dəfə bayra çıxartmış. Nənə gedib, qonaq gəlib bura buradadır. Hə, nənə buradadır. Qızlar buradadır. Bizi gözləyirlər. Bizlər də dedik ki, yox, sizlərə canını açıq, sonra gedək. Belə bir gözəl ikili bir dəstdir. Pencəkli, şalvarlı. Çox qəşəng. Çox qəşəng, gözəldir. Nənə! Aha. Gülə xanım buradadır. Sultan Səba, salamlayıram canım mənim, necəsiz? Belə yaxşı pəncə ilə super kostyum gəlib. Aha, Nevçaladan bizə baxın. Amma bula şalvarla. Nənə şalvar giymir, giymir. Nənə podium saraydadır. Hə, nənə yuxarıda ikinci mərtəbədə. Toyluqlara baxır. Hə. Aha, sevilən bir dəstimizdir kokteylini. Çox gözəl modeldir. Ayda bu neçənci gəlir? Bu kostyumun qiyməti sabah əzin bəlli olacaq. Artıq üçüncü gəlişidir. Kim bunu gözləyirdi məndən? Neçə dənə xanımım var. Biri də bayaq gəlmişdi, o VIP xanım. O da bunu istəyirdi. Bax, gəldi ya bunu, necə hansına zəng eləyim ki, gəlmişdi. Kim görürsə birinci olan kəs. Oy, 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 baxırlar da. Cəbi Şəxəm, çox sağ ol, bütün beylər. Kim alıb bunu, kimə çatmayıb bu? Bu gözəllik. Altından mayka giy, istəyirsən giymə, belə giy. Sən abartma, danışma artıq. Hə, var belə. Qəşən. Sonra biz dalaşıram oyla. Altından qəşən topik mayka ilə çox da qəşən görünəcək. Baxan var. 200 nəfər məndə izləyir, sən də? Ay, maşallah, tam bir 500 nəfər. Qaçırdım, heç canlıdan, qaçırdım. Hə, açıram 500 baxış. Hə, açıram 5 dənə yüzlüyü baxış. Sən belə olansan da. Aha, mən sabah gəlib ondan alacam. Buyurun, gəlin, alın. Yox idi, gəlsin. Nədən ürəyiniz? Bu kostyumun gözəlliyinə baxın. Məlim kostyum sevdim. O qədər xoşuma gəldi bu, ilahə. Sənin kostyumundur ya, Maksimara. Gör, nə qəşəng kostyumdur. Çox qəşəng. Malacojlu, amma pompuş malıdır. 50-60 bədən. Gülə xan, gəlin inşallah həzir. Maladoy modunoy, modunoy. Bax, belə mal. Aha, saroçqalar neçəyədir? Neçəyə istəsən? Salam eləyəkin, hanı saroçqa? Hanı saroçqa, hanı? Qaldım bilən ki. Saroçqa açmışam. Soruşunlar neçədən başlayır? Aha, Sevinç xanım. Nə olsun, o qoy olsun. Nəyi, nə? Bizdən danışırlarsa, deməli, biz bir addım öndəyik. Ay, gözəllər. Haradasa bizi yub sərblər yazılır. Bax, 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 belə bir gözəlliyi var. Nə gözəldir bu? Bax, bunun gözəlliyinə baxın. Ay, gözəllər, ay, əzizlər. Buna baxın, görün ki, bu nə kostyumdur, nə gözəldir, ilahə bu. Bax. Çox qəşəng kostyumdur. Şalvara baxın, nə gözəldir. Enli, bax, palazzo, gözəl kostyumdur. Mən elə bilim, bu jilet də kasa koltuğu. Qəşən belə yevro stildə olan kostyumdur. Çox gözəldir. İçərini kostyum. 50-dən 60-a canı. Hələ belə demirəm, böyük bədənləri. Buna bax. Bax, 50-dən 60-a can. Gördünüz? Gözəl mal. Çox gözəl mal. Koflasını ayrı da giyinin, neyləsiniz? Əlbəttə ayrı alır. Dada xanımamız özləri kombin edəcəklər.
Hər axşam böyük məmnuniyyətlə sizləri izləyirik. Nə gözəl. Xoşuma gəldi. Bax, siz nömrə birsiz. Təşəkkürlər əziz. Baxın da ayda şişim. Vay belə mal. Aha, niyə qaradı soruşurlar? Çünki xanımların çoxu qara istəyir. Yox, o başqa rəydə necə görünür? Gəlib alacağım, buyurun. Gəlin, Çimnaz xan var, bəli. Təsəvvür elə ona. Bilmirsiniz, ay xanımlar. Malinovi olsun, sarı olsun. Türkiyə bu Darkman dizayneri bilmir nə yaradır, nə rəng yaradır. O başqa rəngi olsa necə olar o qədər? Hər bir firmanın, belə deyək də, öz yolu var və həmin yolundan gedir. Yəni, öz tərzi var da, rəng seçimində belə. Bax, gözəl kostümü, may içini, bax, may içini, yumşaqdır, qadaş. Bax, biri aşkın, yekə ürək yoldaşındır, bu da özün. Bax, belə. Mən də iləli görürüm. Biri oğlundur, biri qızın. Biri, ya da bax, ki oğlun, ki qızın, bax, belə. Bu ilahə qiysə, bunlar qızlarıdır. Kimsə qiysə, oğlanlarıdır. Çimnaz xanım, yazın, ayıracaqsın. Bir bax, aydadır, biri də bax, mamasıdır. Bir aydadır, bir mənəm. Aha, bizlər də sizləri çox istəyirik. Təşəkkürlər. Ya, Fabiyaman mı? Sabah saat neçədə açılacaq podium? Hər zaman olduğu kimi saat 10-da. Mənim mağazamdır, bəli, sizlərin mağazanızdır. Bax, ilahə, deyirəm sən çağırmam, o gəlsin, bulağa giysin. Buna bax, kostüma bax, yanıyor qızlar. Həyat ya. Prinses mütləq gəlin Bakıya gələn kimi. Şok, naturalı şok, ipək şok atlas. Oy, nə gözəl. Şok atlas, şalvar, palazzo, enli və belə. Bu da koftası, mojik. Mədiş, axşamın xeyr, bu dəqiqə ürəyimdən keçirdim. Bax, bizim kostüm. Mədiş, kostümün gəlib, ay ana, mədiş, kostüma bax, bunu giyirsən doktorun qabağımda. Axşam-axşam, doktor da baxır. Bax, bax, belə kostümlar giyir, çıxı qabağına, bax, belə. Vav, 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 vav. O da deyir, elə nə yaxşı ki, səni seçmişəm, ey, bax, 46-56. Qiymətlərini verir, sabah inşallah bilməyəcək.